Moskvadagi yurtdoshlarimiz diqqatiga 4 va 6 o'rinlikli avtomobillarda Rossiyadan Qozog'istonga borib kelishni xohlaganlar ekranlardagi telefon raqamlarga bog'lanishlaringiz mumkin. Bunda sizlarga ko'p yillik tajribaga ega bo'lgan shoferlarimiz xizmat ko'rsatishadi. Undan tashqari Sankt-Peterburg va Moskvaning barcha shaharlaridan O'zbekistonga odam va yuk tashish xizmatlari ham mavjud. Qolgan ma'lumotlarni ekranlardagi raqamlardan bilib olishingiz mumkin. Assalomu alaykum, qadrli yurtdoshlar. Xulosa bugungi videolikda ko'mir narxlari bo'ladi. Ko'mir narxlarini tushunib chiqaramiz. Adresga keladigan bo'lsak, adresimiz Qoraqalpog'iston Respublikasi 4-ko'l tumani. Salovash deb aytiladi bu yerda. Bu yerda Salovash zapravkadan o'tgandan keyin, bu yerda betonga qarab ketaveradigan yer, O'zbekiston. O'shandan keladigan yer, betongadan tushgandan keyin bu yon tarafini. O'z yo'lim bo'yinda ko'mirlar ko'nib turibdi. Bahası 1800 somlar ekan, yine qimmatlabdi. Ötken safarikine qaraganda qimmatraq gelip durdu dediler. Çekaralar yapıldı demek ki bir meşgulet durdular. Ötken safar 1600 idi, bir safar 1800 oldu. Faltası içinde ekan. Faltası içinde. Bir de kömürler. Bakarın Murat, nerin kömürü bu? Kazakistan gibi. Kazakistan kömür ekan. Ötken safar sorakı nerin kömürü de bayt verirler. Kazakistan kömür ekan. Ecaip kömür bu ne? Xaltası özündən 1800 olurmu? Ava var. Bu minindən, məsələn, bazı köp adam Rusiyada ku, üydə məsələn, əyallar nələr boladı, özləyiniz gəzirgən halda bir dastaf günəmə tip bərp biləsiləmək? Ava, özləyiniz, maşin özləyinizdən bulan, maşin bar, kelisilgən halda, metan bulan, maşinin bərp özləyiniz. Kelisilgən halda maşin tavuladı. Maşin da bərp bərlədi, olurmu? Ava, ava. Ləkin, maşin pulu əddiyini kelisilgən. Şöy, şöy, məsələn, bizim pulu, metan pulu deyən əddiyini. Dastaf ki, şunda gəlisilgən narxda boladı, ekən, narxda nəyə pul alınadı. Özümə minə bir çəkil açıqdı, 600 kilo açıqdı mə bu? 600 kilo yaxın. 600 yaxın kilo açıqdı, özümə mə aldım minə şöyədən. Gələ orasilə. Yax gördük, əvvəl 2 halda aldı durub. Əcəyib, azıca bir nə çıqqan yox, alıq görüyən adamlar olsa komentariya yazıb qaldır əlinə şöyədən. Ötkən zəparam çıxar vədik birin nəsini. Ekranlarda yenə telefon nömeri qaldıramam, BMW al. Gəlib durub, görüb, ya zəqəzə səqlərəm, apart qırar əlinə. Etibarlarınız üçün rəhmət. Sağ olun, sağ olun, kim videolarda görüşünəcək.